44 gün boyunca ürəyi Azərbaycanda döyünən qardaş ölkədə yaşayan diaspora fəalları, dernek rəhbərləri 3 il öncə qazanılmış zəfərin həyəcanını yenidən yaşayır. İllərdir ədalət carçılarının zəfər arzusu 44 gün addım-addım gerçəkləşdi. Heç vaxt hücumsuz zəfər qazanılmaz deyən İstanbul Türk-Azərbaycan Həmrəli və Mədəniyyət Dərnəyinin sədri Səfər Qaraqoyunlu vətən müharibəsindən zəfərə aparan yolun səbəbkarları haqqında danışdı. Heç bir zaman taarruzsuz zəfər qazanılmaz. Taarruz 27 Eylül 2020'de Cenab Prezidentimiz Ali Başkumandan Sayın İlham Aliyev Bey'in vur emriyle, taarruz emriyle gerçekleşmiş oldu. Azerbaycan'ın toprakları haksız yere 28 yıl maalesef dünyanın gözü önünde işgalde tutuldu. Ama Sayın Prezidentimizin, Cumhurbaşkanımızın vur emriyle 44 günlük kahramanlık dolu bir mücadele sonucu haksız yere işgal edilen topraklarımız kurtarılmış oldu. 28 yıl önce ayak yağının sürgüne tabi tutulan çocuklarımız 28 yıl sonra tank üzerinde geldiler ve topraklarının verilmeyeceğini, canımızı veririz ama toprağımızı vermeyiz diye bütün dünyaya haykırdılar ve Azerbaycan tamamen bütünüyle şu anda topraklarının tamamına sahip olarak bağımsızlığına devam ediyor. Kafkasya'nın parlayan yıldızı olarak bağımsızlığına devam ediyor. Buradan şehitlerimizi rahmetle ve şükranla anıyoruz. Ve bütün dünyaya sübut oldu ki Türk'ün yumruğu bir defa havaya kaldı mı, kaldırıldı mı bilsinler ki hiçbir toprağımıza, hiçbir düşman ayağı bastırmazlar. Qeyd edək ki, vətən müharibəsi zamanı 36 ölkədə 198 tədbir keçirilib. Onların 111-i aksiya yürüş olub. Bu tədbirlərdə Türkiyə, İsrail, Pakistan, Ukrayna və digər ölkələrin diaspor nümayəndələri də iştirak ediblər.